Salam dostlar. Bu gün Müsavat AKM-in mayıs mitingində toplaşmışıq. Siyasi məhbuslara azadlıq istəyirik. Azərbaycan dilində, Azərbaycan dilində sənə qalmaz, sənə qalmaz.
Tamam. Bayrağı da at. Bunu sen sakla. Herkes beni eşitir mi dostlar? Damla Arbe'den de akşam grupta da dedim. Sakin herkes. Artık hareketler etmeyin. Ülkemizde milletimiz bize bakacak. Bizde olan bu fedakar insanlarımızı görsün. Siyasi mehpuslarımızın yakınları, kohum ekrebeleri de görsün ki biz Azerbaycan'ın talih yüklü meselelerine bir gene kalmırız. Savaşımızın yanındayız, ülkemizin demokrasiyasının yanındayız. Oldu mu? Çaş yolu kesmeme lazımdır. Biraz da tövbe gidersek. Biraz da böyle gelin. Biraz da. Efendim biraz da o tarafa gidelim. Tamam, ayarladık. Tamam. Tamam, birazdan çıxışlar başlayacaq. Bugün müsavat AKM Almaniyanın bir çox şəhərində siyasi məhbusları azadlıq aksiyası təşkil edir. Biz Mainz şəhərində olan aksiyaya toplaşmışıq. Thank you.
kilometre başlayanlar, kilometre başlayanlar. Deməli, Partiyasının Şirvan Şəhər Təşkilatının sədri Əlkiram Hümbasovun Əlkiram Hüksüdovun binasında bütün siyasi məhdudları azadlıq tələbiylə mitingimizi açıq eləməyirəm. Bildiyiniz kimi Müsavat Hakim Avropanın 4 yerində bu dəqiqə eyni gündə eyni saatda bu mitingi düzənləyibdir və Azərbaycanda rejim tərəfindən həbs olunmuş siyasi məhsullara azadlıq tələbi ilə bütün Avropanı lərzəyə gətirmişik və bütün Avropa Azərbaycan rejiminin bu yarışma siyasətindən xəbərdar olacaq. Ona görə də bugünkü mitingimizi istəyirəm Azərbaycan Respublikasının dövlət himni ilə açıq elan eləyəm və hər kəsdən Azərbaycan Respublikasının dövlət himnini oxumağa dəvət eləyirəm. Başlayaq. Azərbaycan, Azərbaycan, ey zəhrəmad övladı, şanlı vətəni, səndən ötürü can verməyə cümlə hazırız, səndən ötürü qan tökməyə cümlə qadiriz, üç rəngli bayrağı. Mən istəyirəm o ilk öncə söz desin, çıxış eləsin, öz təəssüratlarını bizimlə bölüşsün. Təbii ki, buradakı miting barədə də Avropa mətbuatına, Alman mətbuatına çatdırılacaq və o xanım bizim Alman xanım hansı ki gözəl bayramının rəsmlərində tutdu. O getdiyinə görə istəyirəm ilk öncə o xanıma söz verək, o xanım öz təəssüratlarını bizimlə çatdırsın, bizə Azərbaycan ictimaiyyətinə də çatdırsın. Öncə bir xanımın məsələsi təqdim edin. Almanlar biraz tuhluq olur. O eşdi ki, saat 12-dədir, 12-dəndir, 12-nin yarısından buradadır. Ona görə tələsi deyib, ilk söz ona vermək istədi. Frau Offler, Frankfurt Universitetinin professorudur. Azərbaycan haqqında çox böyük məlumatları, bilgiləri var. Azərbaycandakı siyasi məhdudlar haqqında
çox böyük lüksü var, maraqlanır. Gözəl Bayramlı xanımı isə vurğunudur. Eşləndə ki, onu həbs ediblər, beynəlxalq təşkilatlara müraciəti var onun. Facebook faydasında onun səhifəsində məktublar yazır. Və bugün eşləndə ki, burada siyasi məktublar, azadlıq şüarı haqqında mitik kesilecek, məmnuniyyətlə gəlib bura. Sözü də ona verək, qoy özü Almancında öz sözünü desin. Bitişim. Ich habe nichts verstanden. Ich bin vor allem hier wegen Gozel, weil sie Blumen an das Grab von Nizami gebracht hat, für mich, Rosen, vor einigen Jahren. Also Politik, da weiß ich nicht so viel, aber ich liebe die Dichtung von Nizami. Er ist einer der größten Dichter der Welt und deswegen bin ich hier. Ja. Dankeschön. Dankeschön. Vielen Dank. Bravo. Aziz dostlar, bugün görürsünüz, artık Almanya bizim Savat Hakem'in sayesinde Azerbaycan Respublikası'nda giden siyasi proseslerden maraqlıdır, maraqlanırlar. Ona göre de bizim bu cür tedbirlerimiz devamlı olmalıdır ve devamlı olacak. Bizim siyasi məhbuslarımız Azerbaycan halkının ləyaqətli oğullarıdır ve biz de o dostlarımızın azadlığı uğrunda mübarizəmizi başlatmışıq ve bu devamlı olacak. Buradan Azerbaycan hakimiyyətinə səslənirik. Bu mafiya sistem rejiminin son qoysun. Ölkədə gedən prosesləri ciddi dəyərləndirsin. Siyasi məhbuslarımızı qeyri-şəxsiz azad etsin. Müsavat Partiyasının Şirvan Şəhər Təşkilatının sədri Əlikiram Xurşudovu dərhal azad etsin. Bütün siyasi məhbusları Gözəl Bayramlını, Seymur Həzini, ondan sonra bütün siyasi məhbusları, hər birisi burada rəsimləri var. Bunlar azad olunmalıdır. Bunlar demokratik Azərbaycan Respublikasında demokratik şəkildə mübarizə aparan, ölkənin demokratikləşməsi üçün müzakirə edilən əqidədaşlardır. Bunlar Azərbaycan vətəndaşlardır. Bunlar azad olunmalıdır. Bunlar azad olunmayana qədər biz bütün Avropada bu cür mitikləri davam etdirəcəyik. Beynəlxalq təşkilatlar, beynəlxalq qurumlar qarşısında bu mitiklər davamlı şəkildə həyata keçiriləcəkdir. İndi əziz dostlar, burada fikirlər, çıxışlar çoxdur. İndi çıxış etmək istəyən dostlarımız olacaqdır. Yəqin göz fikirləri deyəcəkdir. Bura bir-bir dəvət etmək istəmirəm. Əsas amacımız bəllidir. Amacımız onlar ibarətdir ki, ölkəmizdə demokratiya olsun. Amacımız onlar ibarətdir ki, azad seçkilər olsun. Amacımız onlar ibarətdir ki, siyasi məhbuslarımız azad olunsun. Onlar şərlənərək həbs olunubdurlar. Onlar qeyri-qanuna həbs olunubdurlar. Bütün Avropa, bütün dünyada bunu bilir. Biz onu istəyirik. Biz istəyirik ki, torpaqlarımız işğaldan azad olunsun. 20% torpaqlarımız işğal altındadır. Ölkəni idarə edən bir sistem, diktatur bir rejim. Bugün Azərbaycanda işğal altında olan torpaqların azad olunması üçün heç bir çaba göstərmir. Heç bir mübarizə, heç bir iş aparmır. Biz bunları istəyirik, əziz dostlar. Biz istəyirik ki, bu rəsimdə gördüyünüz 200-dən artıq siyasi məhbuslarımız, 200-dən yaxın siyasi məhbuslarımız azad olunsun. Ölkədə azad, demokratik seçim olsun. Ölkədə ədalətli seçim olsun. Bütün bunlar baş verənə qədər biz mücadiləni davam etdirəcəyik. Və sizlərin hər birinizdə təşəkkür edirəm ki, uzaq məsafədən burada gəlib bu mitinqdə iştirak edirsiniz. Burada dostlar, yoldaşlar 250-300 kilometr yol qət eləyib gəlib. Özü burada olmayıb, ürəyi bizimlə olan insanlar, simalar var. Biz onlara da təşəkkürümüzü bildiririk. Sosial şəbəkələrdə Müsavat Hakemin tədbirlərini, Müsavat Hakemin işini işıqlandırırlar.
Ben o dostlarımıza da teşekkürümüzü bildiririm. Bizim mübarizemiz dostlar, sonra kadar olacak. Biz burada yaşayırız azad, firavan, demokratik bir ülkede. Ama biz ülkemizde yaşayan soydaşlarımızın hansı şəraitdə yaşadığını bilirik. Hər birimizin valideynlərimiz, dostlarımız, qardaş bacılarımız, qohum əqrəbalarımız orada yaşayır və bilirik ki, ölkədə hansı vəziyyətdir, iqtisadi təlatüm, sosial təlatüm, yəni ölkəmizdəki vəziyyəti biz bilirik. Mən istəyirəm bizim Harun bəy dəvət eləyəm bura. Harun bəy müsavatçıdır. Xanımlarımız var burada. Xanımlarımızı dəvət eləmək istəyirəm bura. Gəlin bura. Öncədən. Bunlar fikirlərini səsləndirsinlər. Bu ləyaqətli insanlar bugün ölkədəki proseslərə yox demək üçün buradadırlar. Bu ləyaqətli, dəyərli qidadaşlarımız, müsavatçılarımız ölkədəki diktatur rejiminə itiraz əlaməti olaraq buradadırlar bu şərəfli insanlar. Var olsunlar. Buyur xanım. Bəli. Özünüzü təqdim edin. Bizim hamımız Rizvanə müəllimə. Bizim hamımız siyasi məhbuslara azadlıq şüarı, azadlıq tələbi ilə bu gün Avropanın müxtəlif yerlərində toplaşmışıq. Bu insanların hamısı azadlıq istəyir. Öz vətəndaşlarımıza, soydaşlarımıza azadlıq istəyir. Müxalifətçi müsavatçıların əlində gözəl xanımın şəklini görürəm. Onun portretini müsavatçı gənclər əllərində tutub gözələ azadlıq istəyirlər. Mən tələb yox, Azərbaycanın birinci xanımından Mehriban xanıma üzümü tutub deyirəm, Mehriban xanım, sən dünyaya oğlunu gətirəndə bütün qohum əqrabaların, dost tanışların, yaxınların hamısı sevindi. Çünki dünyaya varis gətirmişdin. Hər bir ana dünyaya gətirdiyi övladını özünə varis bilir. Mehriban xanım, illərlə mən çox hörmət elədiyim, pərəstiş etdiyim, həmişə rəhmətlə, hörmətlə yad etdiyim bir insanın Mircalan müəllimin tələbəsi olmuşam. O mənim müəllimim olub, o mənim diplom rəhbərim olub və mən illərlə onun itə ataram, yada çatmaram dediyi Sonalı təbliğ eləmişəm. Bugün Azərbaycan anaları Sonanın timsalındadır. Bir neçə ay bundan əvvəl Milli Xalq Cəbhəsinin mitingində mən Qiyas adlı bir gəncin anası Şura xanımın çıxışını görəndə Sonanı xatırladım. O Sonanı ki, polis jandarmları tərəfindən tutulan oğlu Mərdan üçün canını belə qurban verməyə hazır olan bir ana idi. Bugün Azərbaycan anaları Sonanın timsalındadır. Amma Sona bilirdi ki, oğlu polis jandarmlarının əlindən xilas olacaq. Amma bugünkü şuralar, bugünkü sonalar o ümidlərini itiriblər. Bugün Azərbaycan qadının dünyaya gətirdiyi, əziyyətlə böyütdüyü oğlu üçün narahatdır. Müharibəyə gedən oğlanları atəşkəs olsa da tabutda gəlir, çiyinlərdə gəlir. İşə, dərsə gedən, evdən çölə çıxan oğlanlar üçün narahatdır. Çünki onların səsləri polis məntəqəsindən gəlir. Müxtəlif şərlərlə, böhtanlarla, iftiralarla onlar şərlənirlər və həbsxanaya salınırlar. Mehriban xanım, Mehman Hüseynov tənqid etdiyinə görə, məmurları tənqid etdiyinə görə, güzgü kimi hər şeyi açıb göstərdiyinə görə o nə üçün həbsxanaya atılmalıdır? Avropada qardaşı Riyada görə nə üçün müxtəlif illərdə Azərbaycan bayrağını dünyada tanıtmaq istəyən bir çempionun nəyə görə həbsxanaya atılmalıdır?
və yaxud da Seymur Həzi və yaxud da Ərikram, bunlar nəyə görə özlərinin azad sözünə, fikrinə görə həbsxanada yatmalıdırlar? Mən elə bilirəm, bir ana kimi, bir qadın kimi siz bir sözünüzlə, bircə kəlmə sözünüzlə onları həbsxanadan qurtara bilərsiniz. Bugün Azərbaycan gəncləri həbsxanalarda öz manifestlərini yazırlar. Qiyas, Bayram, Seymur, Renat, Mehman, Əlikram hamısı Azərbaycanın intellektual səviyyəsi yüksəl olan gəncləridir. Onları xilas eləmək, mən elə bilirəm bir ana kimi, bir qadın kimi sizin vəzifənizdir. Və mən sizdən onların xilas olmasını çağırıram. Və mən elə bilirəm ki, bununla siz hamının qarşısında bir hörmətli xanım kimi yadda qalacaqsınız. Azərbaycanın bugünkü tarixi, tarixdə bir ləkədir. O ləkəni silmək lazımdır. Və bu da sizin kimi bir möhtərəm xanımdan asılıdır. Mən elə bilirəm, anaların göz yaşlarını silmək sizin borcunuzdur. Bu qədər. Azərbaycanda da, Almanya'da da bəzi adamlar var ki, AKM-in bu toplantılarını düşünürlər ki, bunlar gəlirlər oturum almaq üçün. Amma elə də olub deyil. Burada əsas təşkilatların çoxunun oturumu da var, vətəndaşlığı da var. Amma həmişə biz meydanlardayıq. 25 ildir, 30 ildir meydanlardayıq və meydanlardan da geri durmuruq. Sabahlarım 5 ildən, 10 ildən sonra da bugünkü tədbiri xatırlayın. Yeni siyasi məhdudlar hər halda olacaq. Həmişə bu meydanlarda olun. O siyasi məhdudlarda həmişə azadlıq tələb edir. Mən bir haşiyə çıxacam. Yəni məcburam çıxmağa. Büyünlərin Burak bayaq birisi gəldi. Hamı ilə görüşdü, qaçdı, gizləndi. Ki onun şəkilləri rəsmi burada heç kim görməsin deyir. Hansı ki 2007-ci ildə həmən adam siyasi məhdud olmaya Avropa parlamentinin önündə mən onun rəsmini çıxartdım, belə göstərdim, siyasi məhbusların sırasına qoydum ki, o gələndə oturum alsın. 2008-ci ildə həmən adam gəldi burada, oturum aldı, bir siyasi məhbusların toplasına qatılmaq istəmir. Gəldi burada, toplandı, başlayıncımda qaçdı, getdi ki, onun rəsmləri heç yerdə düşməsin. Çünki niyə? Öz havadarlarına hesabat vermək üçün ki, mən o tədbirdə iştək eləməzdim. Bunu bilənlər də bilir, adlarını da bilir. Oldu, təşəkkür edirəm. Yəni, mənim deməyim məqsədim ki, vicdanla yanaşın. Sabahların deməsinlər ki, getdilər orada Almanya'da, Avropada yaşadılar. Azərbaycandakı o siyasi məhbusları unutdular. Onlar gün niyə siyasi məhbusdular? Onlar Azərbaycanda demokratiya istəyirlər, xalqın azadlığını istəyirlər, insanların yaxşı yaşaması üçün gün siyasi məhbusdular. Günlərin biz əgər Avropada yaşayıb, burada oturum alıb, onlara laqeyd qalsaq, Allah da biz onu götürməz, haradasa cəzamızı da verər. Tamam. Ona görə də biraz çalışın ki, bu tədbirlərdə daha fəal iştirak edin. Çox sağ olun. Təşəkkür edirəm, Yusuf bəy. Təşəkkür edirəm fikirlərinizə. Əziz dostlar, tədbirimiz davam edir. Bugün burada gördüyünüz insanların çoxu siyasi məhbuslu, siyasi sığınacaq almış soydaşlarımızdır. Kamran bəy burada iştirak edir. Uzun illərin müsavatçısıdır, o da öz fikrini səsləndirsin. Buyur Kamran bəy. Sizi salamlıyorum bu mitingdə. Hər bir insanın bildiyimiz kimi müxtəlif hüquqları var. Bu hüquqlardan başlıcası seçib seçilmək hüququdur, siyasi hüquq. Amma bizim bu hakimiyyət vətəndaşların siyasi hüququnu tanımır.
Və bununla da özlərini hüquqdan kənar vəziyyətə qoyurlar. Bunlar özlərini düşünməyə bilərlər. Amma öz evladlarını, öz nəvə nəticələrini, siyasi hüququnu, siyasi gələcəyini düşünməlidirlər. Ancaq bunlar düşünmür. Bunlar heç kəsin siyasi hüququnu tanımadığı halda bunların da və bunların nəvə nəticələrinin hüququ tanınmayacaq. Vaxt gələcək, bunların evladları Azərbaycana həsrət qalacaqlar, Azərbaycanda yaşamağa. Amma artıq bu hüquqlarda olmayacaq. Çünki bunlar heç kəs hüququnu tanımadığı halda bunların da hüququ tanınan deyil. Bu bir daha təkrarlayıram. Bundan başqa, ən yararsız əskər general olmaq istəməyən əskərdir. Bu insanlar yararsızlar ona görə ki, bunların fikrində, ağlında general olmaq arzusu yoxdur. Yəni, prezident, yüksək vəzifə tutmaq arzusu yoxdur. Bunlar quldular, nökərdilər. BMT-dəki o hadisə, o bir ailənin o BMT-də Azərbaycanın təmsil etməsi onu göstərir ki, bunlar öz ətrafını məhz qul kimi, nökər kimi qəbul edirlər. Və bunların ətrafı da özlərini elə qul kimi hesab edirlər. Bir nəfərin narazılığı gəldimi, bu hakimə, bu komandanın bir üzvünün narazılığı gəldimi, o qızcığazın orada nə işi vardı bu MT-də, niyə görə Azərbaycanı təmsil etməliydi? Çünki Azərbaycanda bu hakimiyyəti təmsil edən insanlar general olmaq istəməyən əskərlərdir. General olmaq istəyən əskərdir, yararsız əskərdir. Bir daha müraciət edirəm Azərbaycanda müxtəlif vəzifələrdə olan insanlara. Öz gələcəyinizi düşünmürsünüzsə, öz evladlarınızın gələcəyini düşünün. Onların gələcəkdə Azərbaycanda yaşamasını düşünün. Necə ki, Çarşeskunun qohum əqrəbəsi, Səddamın, Qəddafinin, İran şahının evladları İrana, öz ölkələrinə gəlib yaşaya bilmirlər. Öz hüququ, öz siyasi hüquqlarını təmin edə bilmirlər. Siz də bugünə düşəcəksiniz. Bunu düşünün. Sağ olun. Çox sağ olun. Kəmərəli dostlar, bu günləri Alman dilində, İngiliz dilində, Azərbaycan dilində bəyanatımızı yazmışıq. Burada paylaşmışıq insanlara, Alman vətəndaşlarına, Almanya mətbuatına da göndərmişik. İndi etiraz eləmişsinizsə, bəyanatımızı səsləndirək və sonra qalan dostlar da bəyanatın bir neçəsi qalıbdır, onları da paylayaq. Hər bir insan burada burada səslə dinləyək bəyanatımızı, ondan sonra tədbirimizi yenə davam etdirərik. Öncə Azərbaycan dilində səslənəcək, sonra Alman dilində səslənəcək, sonra İngiliz dilində səslənəcək. Xahiş edirəm diqqətlə qulaq asaq, burada səslən bəyanatı dinləyək. Müsavat AKM-in bəyanatı. Azərbaycan hakimiyyətinin sifarişi ilə çalışan polis orqanlarının növbəti rəzaləti Şirvan polisindən gəldi. Müsavat partiyasının Şirvan şəhər təşkilatının sədri Əlkiram Kürşidov 22 noyabr 2017-ci il tarixində qanuni tələblərə zidd olaraq Şirvan polis işçiləri tərəfindən heç bir xəbərdarlıq edilmədən və səbəb göstərilmədən saxlanılıb. Əlkiram Kürşidov barəsində Şirvan məhkəməsinin əsasız olaraq 3 aylıq həbs qəti imkan tədbiri seçilmişdi. Nə yerli, nə də beynəlxalq hüquq normalarına sığmayan tamamilə qanunsuz şəkildə Əlkiram bəyin həbs edilməsi və uzun zaman müddətində ailəsinə və ictimaiyyətin məlumatlandırılmamasının müsavat AKM olaraq şiddətlə qınayırıq. Bu həbsin siyasi sifariş olduğunu qənaətindəyik. Bu həbs beynəlxalq aləmi çatdırılmasında əmizdən gələni edəcəyimizi bildiririk. Azərbaycan hakimiyyətinin Əlkiram Kürşidovun digər siyasi məhbusların dərhal azad edilməsinə və siyasi həbslərə son verilməsinə tələb edirik.
Erklärung von Musavat. Die nächste Beschwerde von Polizeibeamten, die auf dem Befehl der aserbaidschanischen Behörden arbeiten, kam von der Shirvan-Polizei. Alikram Khurshidov, der Vorsitzende der Musavat-Partei Shirvan-Staatsorganisation, wurde am 22. November 2017 in Shirvan ohne Verwarnung festgenommen. Alikram Khurshidov wurde zu 3 Monaten Haft in Shirvan verurteilt. Wir verurteilen die Verhaftung von Alikram aufs Schärfste. Diese Verhaftung ist weder durch nationales noch internationales Recht zu rechtfinden. Wir glauben, dass diese Festnahme eine politische Unordnung ist. Wir werden daher alles Erdenkliche tun, um die Öffentlichkeit auf diese unrechtmäßige Verhaftung aufmerksam zu machen. Wir fordern die sofortige Freilassung der aserbaidschanischen politischen Gefangenen, Alikram Khurshidov und anderen politischen Gefangenen. Wir haben ein Bitte. Statement of Musavat European Coordination Center. The next riot comes from Shirvan police working on the orders of the Azerbaijani authorities. On the 22nd of November 2017, the chairperson of Musavat Party in Shirvan, Alikram Khurshidov, is detained in Shirvan by police officer without any warnings and reasons. He sentenced to 3 months imprisonment in Shirvan. As Musavat European Coordination Center, we strongly condemn the illegitimate arrest of Mr. Alikram, which is not in accordance with international law. We believe that this arrest is a political order. We will do our best to bring this arrest into the international arena, and we demand from the Azerbaijani authorities immediate release of Alikram Khurshidov, as well as other political prisoners, and to end the political arrests. Thank you for your attention. Teşekkür ederim dostlar. Çokları düşünür ki bizim bu beyanatlarımızın önemi olmaz. Ancak herkes bilsin ki bizim bu beyanatlarımız birbaşa Avrupa müteber teşkilatlarına çatdırılır. Bize mektuplar gelir ve Azerbaycan hakimiyetinin siyasi teşkilatlara ettikleri bu kanunsuz emeller ifşa olunur. Məhz onun nəticəsi olaraq Avropa Parlamenti və beynəlxalq təşkilatlar Azərbaycan hakimiyyətini pisləyir və onlara qarşı ciddi sanksiyalar tətbiq edir. Ona görə də bizim bu mübarizəmiz davam etdiriləcək, əziz dostlar. Bu mübarizəmizin sonu ədalət, sonu azadlıqdır. Ona görə də biz müsavatçılar bu yoldan, burada tək müsavatçılar deyil, bütün siyasi mənsubiyyətindən asılı olmayaraq insanlarımız burada iştirak edir. Mən onlara təşəkkürümü bildirirəm. Bizlər heç vaxtı siyasi mənsubiyyət fərq etmədik. Azərbaycanın çiçəklənməsi və demokratiyası uğrunda birlik nümayiş etdirməyə çalışdıq və bundan sonra da bu missiyamız davam etdiriləcəkdir. Buradan mən bir daha Kanal 13-ün Bakı rəhbəri Əziz Oruzovu həbs eləyiblər. Kanal 13 bilirsiniz ki, müstəqil bir mediyadır və onun Azərbaycan ofisinin rəhbərini həbs eləyib Azərbaycan hakimiyyəti qanunsuz olaraq. Biz onun da həbsini sona qədər müdafiə edirəcəyik. Ona görə ki, Kanal 13 Azərbaycan müstəqil demokratik düşərgələrin hər zaman işıqlandırılmasında yanında olubdur. Biz də onların müdafiəsində olacaq. Azərbaycan hakimiyyətindən tələb edirik ki, Əziz Oruzovu da, Əlikram Khurshidovu və digər siyasi məhbuslarımızı azad etsinlər. Əgər onlar azad etməsə, Avropanın beynəlxalq təşkilatları önündə güclü aksiyalarımız olacaqdır. Bunu Azərbaycan hakimiyyəti bilsin. Bunu dünyada gedən proseslər Azərbaycan hakimiyyətindən çatdırsın ki, onlar bu diktatur rejimindən sonra gedə bilməyəcək. Azərbaycan xalqına zülüm eləməsinlər.
Azərbaycan xalqını azından, tüsündən kəndlərdə, qəsəbələrdə məzlum vəziyyətə salmasınlar. Azərbaycan xalqının sərvətini ancaq qohum-əqrəbələrinə, öz ətrafına sərf etməsinlər, ölkəni düşünsünlər. Biz bu mübarizəni sona qədər davam etdirəcəyik, əziz dostlar. Əlavə sözü olan var mı? Frey Hoyt! Frey Hoyt! Siyasi məhbuslarımıza bir ucaq səslər. Frey Hoyt! Frey Hoyt! Frey Hoyt! Frey Hoyt! Fray! Siyasi məhbuslarını azadlıq! Siyasi məhbuslarını azadlıq! Siyasi məhbuslarını azadlıq! Əfqan muxtarı azadlıq! Əfqan muxtarı azadlıq! Əlcan Kurşuda azadlıq! Əlcan Kurşuda azadlıq! Gözəl bayramını azadlıq! Gözəl bayramını azadlıq! Siyasi məhbusları azadlıq! Siyasi məhbusları azadlıq! Əziz dostlar, siz bu tədbirlərimizi davam etdirəcəyik. Sözü olan var mı? Məndə var. Əli bəy! Əli bəy, buyur, buyur, siz də öz sözünüzü deyin. Minnətdarım hamınıza. Bəlkə dəyişək yerim. Bütün soydaşlarımıza burada bir daha təşəkkür edirik toplaşdığımıza görə. Ümid varam ki, bu bizim növbəti dəfə bura toplaşmağımıza bir təkandır. Və mən hesab edirəm ki, Azərbaycanda 2018-ci ildə keçiriləcək prezident seçkilərinə Azərbaycan hökumətinin növbəti bir mani olmaq cəhdidir. Tutulan hər bir insan, həbs olunan hər bir vətəndaş bizim birimizik. Biz öz ölkəmizdə azad olmaq istəyirik. Biz öz ölkəmizdə azad seçim eləmək istəyirik. Amma bizim bu imkanımız yoxdur. Bizim bu imkanımız məhdudlaşıb. Ona görə də yüzlərlə insan siyasi məhbus olaraq həbslərdə çürüyür, yatır. Ona görə də biz tələb edirik. Bizim insanlarımıza azadlıq verir. Bizim insanlarımıza sərbəstlik verir. Sərbəst seçim hüququ verir. Bizim insanlarımızı başqa ölkələrdə istəmirik bu şəkildə görək. Ölkəmizdə bir dəfə qaçqın həyatı yaşamışıq. Burada iştirak edən insanların böyük əksəriyyəti Qarabağdan, İrəvandan didərgin olmuş insanlardır. Bu bizim növbəti qaçqın həyatımızı yaşayırıq. Nəyə görə bizim Azərbaycan xalqı dünyada öz müstəqilliyini axtarmalıdır. Biz bunu hər zaman tələb eləməliyik. Biz bunu Azərbaycan hökumətindən bir daha tələb edirik. Bizim siyasi məhbuslarımıza azadlıq istəyirik. Sağ olun, var olun, bərabər olun. Sağ olun. Azadlıq! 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 Dostlar, amacımız bəllidir. İman edirəm ki, mənim deyəcəklərim, elə sizin deyəcəkləriniz. Ancaq bu tədbirlərimiz davamlı olacaq. Yəni bizim ölkəmizdə demokratiya bərqərar olmayana qədər bizim bu tədbirlərimiz davamlı olacaq. Azərbaycan hakimiyyəti müxtəlif üsullarla Müsavat Hakimi rəhbərlikdə olan insanlarını təzdiq eləməklərlə məşğuldurlar. Yəni, təzdiq edirlər, bizi çəkindirmək istəyirlər. Ancaq Azərbaycan hakimiyyətinə buradan səslənirik ki, sizin bütün hilələriniz boşdur. Biz Azərbaycanda Məmməd Əmir Rəsulzadənin qurduğu dövləti quracağıq. Bir Azərbaycanda müsavat hökumətini quracağıq. Bir Azərbaycanda azad cümhuriyyətimizi quracağıq. Biz Azərbaycanda demokratiyanı bərqərar eləyəcəyik. Son iki nəfər qalsa belə bu mübarizə davam etdiriləcək. Bizim torpaqlarımız işğaldan azad olunacaq. Ancaq bizim torpaqlarımız Azərbaycan Azərbaycanda azad seçki ilə seçilən demokratik qüvvələrin mübarizəsi və səyi nəticəsində baş verəcək. Bunu Azərbaycan xalqına bilin. Bugün YAF rejimi
Azərbaycanın işğal altında olan torpaqlarının qaytarılmasından maraqlı deyil. Bunu artıq Azərbaycan xalqı bilir. Mən buradan Azərbaycanda olan dostlarımıza, vətəndaşlarımıza səslənirəm ki, heç nədən çəkinməsinlər. Dünya dəyişir. Bilsinlər ki, Azərbaycan hakimiyyəti də dəyişəcək. Bu diktaturlar getdi. O, Azərbaycanda da diktatur rejimi qalmayacaq, gedəcək. Amma Azərbaycan xalqının bunu biraz üstlənməsi lazım. Azərbaycan xalqı biraz ayağa qalxması lazım. Bir ölkədəki müəllim 120 manat maaş alır. Bir ölkədəki həkim 150 manat maaş alır. Bir ölkədəki ölkəni qoruyan polis 200-300 manat maaş alır. Ancaq Azərbaycan müxalifətini döyən polis 1000 manat alır. Bunu Azərbaycan xalqı bilməli, görməli, onu dərk edir, öz haqqını tələb etməlidir. Ölkəmizdə demokrat olmalıdır. Baxın, bura bu Almaniyanın demək olar ki, mərkəzi sayılır Mainz şəhəri. Buradakı insanlar bütün sosial haqlardan yiyələnib və sosial haqlarla yaşayırlar. Hər birisini dinləyəmiz, yaşamları yaxşı, normaldır. Ancaq istəyirlər ki, Azərbaycanda da ən azından bu cür bir yaşam olsun. Axı, niyə olmasın? Niyə biz bunu istəməyək? Niyə Azərbaycan xalqı istəməsin ki, öz ölkəsində Azərbaycandan gəlmiş, Azərbaycanın neftindən gələn sərvəti, sərvətlərindən Azərbaycan xalqı yaransın. Bunu hər birimiz istəməliyik. Bunu bütün Azərbaycan xalqı istəməlidir. Tək demokratik düşərgə istəməməlidir. Bunu bütün Avropada yaşayan bütün soydaşlarımız istəməlidir. Almanya'dan bəkdən istəməlidir və yaxın Azərbaycanlı yaşayır. Azərbaycanın müxalif partiyalarından burada oturub almış insanlardır. Halal xoşları olsun, mən onlara bir şey demirəm. Mən Azərbaycan hakimiyyəti bugün Azərbaycan xalqını ölkəsindən didərgin salıb. Ancaq bizim o burada Avropada yaşayan soydaşlarımız bu haqqı görüb Azərbaycana aparılmasında bizə yardımcı olmalıdır. Avropada təşkilatlanmış təşkilatlarla əməkdaşlıq eləməlidir. Bugün Avropada diaspora təşkilatı fəaliyyət göstərir. İlham Əliyev gəlir, Brüsseldə toplanır. Bununla, para ilə 5-10 adam aparıb yığıb, onu orada səsləndirirlər. Diasporanın Azərbaycan xalqının cibindən kumlar yeyirlər. Bunu Avropada yaşayan insanlarımız görməli, bilməli, duymalıdır. Biz ölkəmizə sahib çıxmasaq, kim ölkəsinə sahib çıxacaq? Avropa, Rusiya, Amerika, başqa dövlətlər gəlib bizim ölkəmizdə demokrasiya tələb etməyəcək ki, biz etməliyik bunları. Azərbaycan xalqı etməlidir. Necə ki, 92-ci ildə Azərbaycan xalqı Əli Yalın tankın altına girdi. Öz müstəqilliyini qazaldı, biz yenə bu müstəqilliyi əldə etməliyik. Bütün Azərbaycan xalqı bunu, hər birimiz bunu bilməliyik. Günahsız yerə bu insanlar həbs olunur. Əziz dostlar, əziz Azərbaycanlılar, bizim vicdanımız bunu götürməməlidir. O həbs olunan insanlar ləyaqətli insanlardır. Hər birisi 1-2 universitet bitirmiş insanlardır. Ancaq onların narkoman kimi həbs ediblər, güya narkomandılar, güya narkotik istifadəçisidirlər, güya. Bu hakimiyyətin xislətini görür Azərbaycan xalqı amma ayağa qalxmalıdır. Ölkəmiz vəziyyətdədir. Bu insanlar bu Avropaya qaçır, Azərbaycan hakimiyyətini yaratma siyasəti nəticəsində qaçır. Niyə ölkəsində qalıb yaşamır? Ona görə yaşamır ki, ölkəsini idarə edən bir mafiya sistemidir, bir bandit sistemdir. Ölkəsi elə idarə olunur. Azadlıq tələb edən insanlar həbsə atılır, həbsdə öldürülür, nə bilim mən, işkəncələr verilir. Bu olmaz axı, bu Azərbaycan xalqı buna qarşı çıxmalıdır. Demokratik düşərgə vahid güc mərkəzində bu öz sistemə qarşı çıxmalıdır.
ve aynı zamanda aziz dostlar, buradaki dostlarımız, bizlerin üzerine çok büyük işler düşür. Ben her zaman bunu demişim. Biz bugünkü tedbiri burada kesirttik. Ancak nöbeti tedbirlerimizde sizin herhangiz yanınızda 5 adam getirmelisiniz. Her bir insan. Azerbaycan reallığını bilen sizlersiniz. Getirmelisiniz. Biz Avrupa Parlamenti önünde beynəlxalq təşkilatlardan Azerbaycan'a karşı sanksiyaların tətbiq olunmasını tələb etməliyik. Bu tələbi de güc mərkəzində olarak etməliyik. 3 nəfər, 5 nəfər olmur. Bunun için müsavat hakim Avrupa'da təşkilatlanıb, güc mərkəzinə çevrilib. Ona görə də Avrupa'da yaşayan bütün güc, özünü demokratik düşərcə hesab edən bütün dostlar, bütün insanlar müsavat hakimin ətrafında Azərbaycan hakimiyyətinə qarşı real mübarizə aparmalıdır. İnandırım sizə, Avropadakı mübarizə bəzən Azərbaycandakı mübarizədən daha səbərəli nəticə verir. Əlbəttə. Bugün Avropa Parlamenti Azərbaycan hakimiyyətinə qarşı sanksiya tətbiq edir. Bunlar hər birisi sizlərin şəhiniz, fəaliyyətiniz nəticəsi olaraq olur, baş verir bunlar. Bizlər Azərbaycan hakimiyyətinin reallığını onlara çatdırmasam, onlar onu yaza bilməz. Biz çatdırmalıyıq, bütün dünyaya səslənməliyik ki, ölkədə hansı vəziyyət var, ölkədə hansı sistem var, ölkəni ölkə sahibi idarə etmir. Dostlar, hesab edirəm ki, tədbirimiz gözəl alındı. Hesab edirəm ki, Azərbaycan xalqı da, Azərbaycanın demokratik düşərgəsi də bizi görür və burada iştirak edən çox sayılı dostlarımızın Azərbaycanın demokratik düşərgəyə göstərdiyi həmrəyliyi qəbul edir. Biz hər zaman Azərbaycan müxalifətinin yanında olacağıq. Hər zaman ölkəmizin demokratikləşməsi üçün mübarizəmizi davam etdirəcəyik. Son iki nəfər qalana qədər mübarizəmiz davam etdiriləcək. Ancaq bu günləri burada olan insanlar artıq göstərir ki, Azərbaycanda demokratik dəyişikliklik olacaq. Göstərir ki, Azərbaycanda demokratik yolla hakimiyyət dəyişdiriləcək, sivil yolla hakimiyyət dəyişdiriləcək, xalq hakimiyyəti qurulacaq. Eşq olsun sizlərə. Tədbirimizi bağlayan edirəm. Gələn bütün dostlarımızın hər birindən bir daha təşəkkür edirəm. Bir yaxınlaşıq, bir tarixi bir rəsim çəkdirək. Bugün Azərbaycan xalqı da bütün dünyada bütün həmrəliyini gördürür. Geniş kızım, geniş, geniş, qıraqlar. Geniş. Abi bəy. Gəlin, bunu yaxşı çək. Şəkəyə. Bakın bir dəqiqə hamın diqqəti burada olsun. Hər kəs ora baxın. Bayraqlara baxın, düz olsun. Çok sağ olun. Sağ olun dostlar. İnşallah sonra aksiyalarda yine canlı yayınlarımız olacak. Xatırladım ki, bugün biz Mayıs'daki aksiyada iştirak elədik. İzləyən hər kəsə
təşəkkür edirik, sağ olun.